Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xəbərdarlıq. Bu tarixdən hava kəskin dəyişir. Bakıda və Abşeron yarımadasında martın 28-də gecə və səhər şimal-qərb küləyinin 29, bu günün birinci yarısında isə cənub-qərb küləyinin arabir 15-20 m-dək gücləniləcəyi gözlənilir. Big Aze Apaya istinadən xəbər verir ki, martın 28-i gecə bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Azərbaycanın rayonlarında martın 27-si gündüzdən 28-i səhərədək və 29 bu gün ərzində əsasən dağlıq və dağətəyi rayonlarda qərb küləyinin arabir 15-20 m-dək güclənəcəyi gözlənilir.